Bakı Mühendislik Universiteti ve Yeni Azərbaycan Partiyasının Bumu İlk Ərazi Təşkilatının birgə təşkilatçılığı ilə 8 noyabr Zəfər gününə həsr olmuş təntənəli bayram tədbiri keçirilib. Dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə vətən müharibəsi şəhidlərinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra şanlı qələbənin əldə olunmasını əks etdirən Zəfər yolu adlı videoçaq nümayiş olunub. Açılış nitqi ilə çıxış edən Bumunun rektoru Profesor Havar Məmmədov hər kəs Zəfər bayramı münasibətilə təbrik edib. Vətənimizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canından keçmiş şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfa diləyib. Artıq 2 ildir ki, ölkə prezidentimiz Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə silahlı qüvvələrimizin 44 günlük vətən müharibəsində qələbəsi şərəfinə təsis olunmuş Zəfər gününün böyük qürurla qeyd edildiyini deyən rektor, bu möhtəşəm qalibiyyətin Azərbaycan xalqının və dövlətinin qüdrətini bütün dünyaya nümayiş etdirməklə yanaşı milli qürurumuzun xilas səhifəsi olduğunu bildirib. 2020-ci il sentyabrın 27-sində Ermənistan silahlı qüvvələrinin növbəti təxribatlarından sonra təcavüzkarı sülhə məcbur etmək, əzəli torpaqlarımızın işğalına son qoymaq məqsədi ilə əks hücum əməliyyatına başlanıldığını, cəmi 44 günə tarixi zəfərin əldə olunduğunu xatırladan rektor, müharibə zamanı düşmənin birliyimizi pozmağa, millətin ruhunu qırmağa hesablanan müharibə cinayətlərinin, qanlı terror aktlarının xalqımızın əzmini, iradəsini əzə bilmədiyini, Azərbaycan xalqının əsl milli həmrəylik, birlik nümayiş etdirdiyini nəzərə çatdırıb. Millət vəkili Arzu Nağıyev 1-ci Qarabağ müharibəsinin veteranı kimi keçdiyi döyüş yolu və təəssüratlarını iştirakçılarla bölüşüb və şanlı qələbənin asan qazanılmadığını, 8 noyabr zəfərinin dünya hərb sənətinə yenilik gətirərək bu istiqamətdə böyük örnək olduğunu, həmçinin ölkələrin Azərbaycan ordusunun gücünə baxışının köklü sürətlə dəyişdiyini vurğulayıb. Qalib ölkənin vətəndaşı olmağın qürurverici məqamlarına toxunan Arzu Nağıyev bildirib ki, Zəfər gününə qələbənin memarı Ali Başkomandan İlham Əliyevin, rəşadətli ordumuzun və prezidentin ətrafında yumru kimi birləşən xalqımızın vəhdəti nəticəsində nail olunub. Tarixi qələbə münasibəti ilə təbriklərinə çatdıran Abşeron rayon icra hakimiyyətinin başçısının müavini Gülnar Rəhimova şəhidlərin hər zaman ehtiramla anıldığını, şəhid ailə üzvləri və qazilərinin qayğılarının dövlətimiz tərəfindən daimə diqqətlə saxlanıldığını bildirib. Bunun Tələbə Gənclər Təşkilatının sədri əvəzi Canil Xəlilov da çıxış edərək Zəfər günü ilə bağlı gənclər adından fikirlərini çatdırıb. Daha sonra bayram tədbiri universitetin bədii yaradıcılıq bölməsinin hazırladığı əbədi bədii kompozisiya ilə davam edib. Tədbirdə həmçinin 1-ci Qarabağ müharibəsinin qayısı Azər Adıgözalovun qızı Nərmin Adıgözalova Xudayar təsnifini ifadə edib.